əlimə daş atıbdı. Və yaxşı, mən yastı-yastı nə tərk özüm ona. Millətimiz, polisimiz hara baxır. İnşallah, inşallah, ana. Dünən Samux rayonunun Füzuli kəndinin sakinləri kənd mərkəzinə yığışaraq etiraz aksiyası keçiriblər. Aksiyaya səbəb kimi kənd sakinləri son vaxtlarda kənddə özbaşınalıq edən, evləri daşlayan, narkoman olduğu iddia edilən şəxs və ətrafına yığdığı dostlar olduğunu bildiriblər. Belə ki, sonuncu dəfə Qarabağ müharibəsində şəhid olmuş kənd sakinlərinin xatirəsinə qoyulmuş su bulağının təhqir olunmasından sonra sakinlər nəhayət bu şəxslərin cəzalandırılmasını tələb etmək üçün kənd mərkəzinə toplaşıblar. Ətraflı onların özündən eşidək. Və bu şəhidlərin valideynləridir. Salam əleyküm ana. Sizin bu evlatlarınızın bu vətən uğrunda canlarını fəda etdi. Bəli. Bu xalq uğrunda. Və onların xatirəsinə bulaq duruldu. O bulağı qıranları, yəni cəzalandırılmasını bəli, görürsünüz? Bəli. Yoxsa... Bəli. Niyə eləmirəm? Mənim evimin qabağında gəlib qırğın salır. Mənim şəhidin uşağını ailəsini qoymur yatmağa. Neçə səfər qovmuşam da getmir. Ben artıq ayısı dalına 10-15 uşaq yığıb gətirir baskıya. Qonşuma gəlir, məni də narahat eləyir. Eşdiyimə görə narkomandır həmin. Bəli. Cinayətkar. Bəli, mən istəyirəm. Bununla bağlı... Bunu valideyni efirdə deyir ki, mənim uşağımı gəlib evdən çıxardı. Yalan deyir. Yalan, saat 8-də mənim qonşumu evinin qabağında hay-küs salıb later-later söhüşlər söhür. Nətər olur ki? Bunu onun, nətər getdi kim çıxar övdən? Onun valideyni qardaş gəlsin mənlə danışsın. 2 ildən çoxdur. O adam valideyni döyüb, kirələrdə qalır. Anası da özüdür. Özü də sahədə başda yer suluyor. Onun nətər oğlu Şirin oğlu. İndi axşam deyir ki, mənim uşaqlarımı deyir, Allah gətirib döyüblər. Yalan deyir, aldatmır. Onun oğlunu kətdən biz çıxardamırıq. Şəxsən, şəhid anası kimi mənim öyümün qavağından 10 dənə uşaqla qonşuma öyünə fast gəlmişdi. Gecə polislər, nətər bu polis bundan qorxmur? Polis deməli onun qeyrəti çalıb polislər onun maşına mindirəmədi. Dedim, o yazamat minsin, filan kəs minsin, mən də minlərim. Belə devlet adam olur, belə insan olur. Belə özbaşınalıq olur. Şikayətinizlə bağlı, Azərbaycan Respublikasının prezidentinə. Birinci o, mən yazmışam, məktubu, axşam da çıxıram, orada da gev açıqlayacağım. Mənim xahişim odur ki, belə insanlar kəndə gəlməsin, belə də kəndimin cavanları belə insanlarla dostluq eləməsin, qoymasa kəndə. İstəmirəm, mənim uşağımın günahı nədir? Bir mat verib, mən uşağımın şəkili düzəldir, mən düzəltdirəmirəm sən. Mənim uşağımın niyə düzəldirəm, şəkili düzəldir? Çəkmişəm, qardan, çəkmişəm. Buyurun, bax bu qırətdir, bax. Bax bu qırətdir, bax. Bax bunu qırır. Ana, ana, bununla bağlı Azərbaycan Respublikasının Daxili İşlər Naziri Cənab Vilayət Eyvazovu Aqsaqqal, salam əleyküm, nəyə toplaşmışsınız bura? Kəndə gəlib gedən narkomanlar bulaqları qırıbdır, şəhidlərin bulağını. Allah şəhidlərimizə rəhmət eləsin. Ondan sonra qapıları daşlayırlar, darvazaları döyürlər. Bununla bağlı kənd sakinləri polis idarəsinə müraciət edib. Bəli, hamımız ona yığılmışıq, deyəm. Bəs polislər bu həmin narkomanlar gəliblər? Bütün şəhidlərimizə rəhmət eləsin. Gəlib damadın qapısını döyürlər, damadın qapısını daşlayırlar. Damad da buna nə qədər döyür? Gecə saat 2-də, 3-də bütün kəndi gəldirlər. Bu qapı daşlaya-daşlaya. Şifrədə daş atırlar, aynaları qırırlar. Klubun aynasını qırmışdılar. Qapını qırmışdılar. Təzə idarənin aynasını gəlib qırıblar. Cənab Nazir, mən Kanal 13-ün əməkdaşı olaraq sizə xahiş edirəm. Artıq dərəcədə həmin narkomanları, Samux rayonunda olan narkomanları cəzalandırılmasını tapşırıq verəsiz. Artıq dərəcədə sizdən xahiş edirəm. Mənim öymə daş atıbdı. Və yaxşı, mən yastı-yastı nə tərk özüm ona. Millətimiz, polisimiz hara baxır? İnşallah, inşallah, ana.